Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər vaxtınız xeyr, Triginta Septem kanalına baxırsınız. Təzə gəlmisinizsə, xoş gəlmisiniz. Köhnə gəlmisinizsə, yenə də xoş gəlmisiniz. Assassin's Creed Origins oyununa davam edirik seriyasına. Çox danışmayaq, birbaşa gedək hara. Heç bilmirəm hara getmək olar, 50 dənə yer var. Qısas almağı yəqin ki getməyəcək hələ. Bu bölümdə qaldırmayacağım səviyyəmizi, 45-ci səviyyə. Səbəbini dedim, yəqin ki mən əvvəlki videonu biraz geç paylaşacağım. Yəni bu, ondan sonra bu bölümü oynamağa başlayacağım, sonra falan feşməkən. Yəqin ki qaldıracaqsa səviyyəni 45-ə, 2-3 bölüm sonra qaldıracaq. Hələ də cavab almamışam deməli. Hara gedirik vabşi deyən? Bu qədəm questlər var, deyir 6 gün falan qutarıb, nəysə. Bu var, bir də bu var. Gəlin bunu eləyək birinci, sonra bu nədir? Yam marketində. Əsas missiya odur, amma mən əsas missiya getməmişdən əvvəl istəyirəm biraz yam missiyaları eləyim. Ox, atın arasından qalxdım mən. Ölülər kitabı missiyası. Oy, ölülər kitabı missiyasıdır. Bir dənə kişinin əlindən alıblar onun ölülər kitabını. Və o kitab da sən demək onun arvadınla görüşdürəcəkmiş falan, amma gözlə görməyə. Yolda burada bir dənə də missiya var. Hə, salam mələk. Sən kimsən hə? Necay, əfsanəvi döyüşçü, gəl sənə sizə satım. Əgər yoxumdursa deməli sənə də ehtiyacın yoxdur. Oğraşa bax. Buna bax, sən balaca uşaq sanımı nələr satırsan? Nəysə, uşaq basır. Yaxşı, gözlə nə ala bilərəm? Material... Bu nə də? 3000. 2-3000. Diyanə, bu nə də ala? Niyə belə baha satırsan sən? Qudurmusan hə? Qoy bunları satım gəlmişkən. Lazımdır mənə krokodil yumurtası, ceyran başı. Sımkada ölü heyvanların zirzibilini saxlayıram. Niyə? Hələ buna bax. Bunlar vabşi axmaq heyvandır. Kobra zəhəri. Sö, 1048 pulum var. Əslində görün, döyüb əlindən ala bilərəm hər şeyi. Balaca uşaqda bəbə baxanda. Ha, nəsə missiyası var, gözlə görüm. Deyir, mən bir yaxşı dostumun əlindən alıblar əşyalarını. Köməklə ona get. Aha, uğurlanmış mallar. Ora haradı, uğurlanmış mallar haradı, gözlə görüm hə. Bo, bu haralarda da. Nəsə vaxt var buna? 12 saat. Yaxşı. Deyən 12 saat. Deyən, ha, deyən. Nəsə maraqlı bir şeydir. Va, oh, yazığın ətər çırp də pox kimi. Gəlin gedək bir dənə baxaq görək bu vaxt limiti olan questlər nə olan şeydir. Yəni mən birinci dəfə görürəm bu oyunda belə şeylər. Daha doğrusu Assassin's seriyasında. Bəlkə də əvvəlkilərdə var idi, amma mən yəni oynamamışam deyə bilmirəm. Yəni mənim üçün ilkdir, sizin üçün ilk olmaya bilər. Başlamışkən qoy bu heyvanların nəslini tükədim yenə. A, o birisi oxlarım qutarıb, 2 dənə oxum var imiş. Kədər. Kədər, oxları doldurmaq lazımdır, kim nəsə dalaşıb. Gedək görək. Başqa yoxdur heyvanlar. Yəni, yün nəsrini kəsmişəm, buradakı heyvanların, yoxdur heyvanlar. Hə, yox, var imiş gözdə. Gözdə, gözdə. Oy, oy, oy. Sö, oxlarım qalmadı elə. Qalıb, deyəsən, amma... A, oxlar qalmadı. Kədər. Çox kədəri xəbərdir, amma belə bir şey deyiləmək olar. Mən niyə belə eləmirəm, yəni niyə özümü bayaqdan əziyyət verirəm?
Cabra, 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 cabra. Tuttum seni. Çok pis insanım. Heyvan öldürmeye girmişim oyuna prost. Aslında real hayatta böyle değilim. Yani şey eləmiyim. Ben heyvanları çok severim. Bişmiş halda da, bişmemiş halda da. Bunu da gelmişken öldürək. Buna bak. Ne alarmı? Ne alarmı? Ha sen Atazada da mini bilirsen deyən ha. Görmedim onu. Bu da belə. Bu qalxan azada bağa, bu xiyara bağa, pah. Diyan, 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 diyan. Belə bunlar kayfa öldürürəm əslində. Bunların deyəsəm öldürməyə mənası yoxdur heç. Burası xoşuma gəlir deyə öldürürəm. Qətiyyən pis şey ağlınıza gəlməsin. Bunlar düşmən damısı. Burası qoymuram da düşmən otursun sakit. Bu bir. Deyən qaçma, qaçma tutacağım onsuda, əziyyət çəkmə. Ölməmişdən əvvəl niyə əziyyət çəkirsən, bax o boyda. Hara getdi, bir dənəsi qaldı. Deyəcəksiniz bu heyvanlara niyə əziyyət verirəm? Yeni gələn insanlar üçün izah edeyim. Bura fikir verin. Görürsünüz, 9 dənə bura istəyir. 15 tane burası deyir. Ne kadar çok yıksam o kadar mənə xeyir edir. Yani 2 aha ikisini vura biləcəm. Heç birini vuramadım. Ağaca dəydi öldü o da. Aha. Gözdə görmə başım fırlandı gözdə. Oho. Başım fırlandı gözdə. Atları sərbəst bıraxmışıq. Düşmənin atları da hamısı. Neyse gedək, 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 gedək. Ya da bunu da öldürək gedək. Mən çox belə başım qarışdı buna. Halbuki mənim missiyam var orada 300 metr o tərəfdə. Ya baxana yolumun üstüdür. Krokodil yoxdur. Mənə krokodil lazımdır. Krokodil. Krokodil dərisi lazımdır mənə. Canımız adı artırım ondan. Ha. Getdik. Ne deyir? Yatır, yatır, yatır deyən. Kim axtarır mən? Tapdım. Kim idi o? Aha. Aha, aha. Oh, nə qədər adam var ya burada. Postu ki bura. Pələng var burada. Şir, yəni nəsə var. Mənə lazım olan nəsə. Tutublar onu. Mənim üçün tutublar ki, gəlim axırda öldürüm. Daha rahat öldürüm. Bir tane de buradadır. Aha. Burada yuxarılarda var. Yatır hamısı, yatır. Aa, deməli stealth-dan keçə bilərəm bunları. Ki bunlar oyanmasınlar. Yaxşı, yaxşı. Gəlin belə eləyək. Birinci prioritet odur ki, oyatmırıq bunları. İkinci prioritet odur ki, oyatdıqsa sağ bıraxmırıq. Gəl, oh. Oh. Bu belə getdi. Bu belə getdi. Deyən, quest nətər tamamlandı. Mən heç nə eləmədim axı. Hoppa. Chryselacatos. Öpürəm. Öpürəm. Nə qədər verir bu? Hunter Light. Hunter deyən. Bu hası alovluydu. Hə, bu da alovlu. 135 vurur bu. Bu 215 vurur. Bu 350 vurur. Hə, bunu mən təbii ki bunu işlədəcəm. Gördünüz mü nə qədər vurur? Bir dənə ox o qədər vurmamalıdır. Normalda. Deyən, hə, mənə xal da verdilər.
Aha, bu nədir? Combo, bu nədir? Mən keçən evə demişdim, buradan birini hansısa seçəcəm. Hə, bu. Ah, iki dənə istəyir. Kədər. Kədər. Bu nədir? Bu nədir? Combo nə bilim nə. Aha. Ox. Nə, mənə bu maraqlı gəlir, amma deyəsən məndə yoxdur. Deyə, məndə hansı oxdur indi bu? Warrior, Hunter. Gəl, onda belə eləyək də. Warrior yaxşılaşdıraq. Hansı da Warrior? Warrior budur. Bu da Hunter'dır. Hunter hansıdır bu? Nə lazımdır vəbşi oxlar bu dəqiqə? Belə yamanı danışıram. Bunu istəyirəm əslində, ona da şey yoxdur. İki xal istəyir, üç xal istəyir buna vəbşi. Aslında buna hamısı onsuz da ki istəyir. Yəni, mən yalandan belə danışıram, böyük-böyük. Gən görək, nə götürə bilirik belə maraqlı. Bu nədir? 25% daha baha sata bilərəm. Gəl, bunu götürək. Bomba atsa istifadə edə bilirik. Tüstüdür bu. Ha. Bax, görsünüz. Hələ ki yoxumdur. Hələ ki yoxumdur. Hələ ki yoxumdur. Diyan. Oh, loot. Lootda gəlmişkən lootda. Aha, deyir ki, ehtiyatlı olmalıyam burada. Məncə də ehtiyatlı olmalıyam. Oğlum olmağına. Gəlin, ay da ikisi də gələcək, eləmi? Biriniz gəlin də, nə olar? Öpürəm də sizi. Tək-tək gəldiyiniz üçün. Bu da belə getdi. Mən stealth sevmirəm, amma nəsə bu oyunda mənə stealth ləzzət eləyir. Ya, heç sevmirəm. Yəqin ki, kanalımı çoxdan izləyənlər görür də mənim stealth-la münasibətmi. Aha, orada biri uzaqda var. Gəlin, birinci onu öldürüm. Sonra bunu. Çünki bu oyaqda, o birisilər yox. Ayda, oyandı xiyar. Xiyar oyandı. Çox pis oyanıb özdə. Ha, növbəsini dəyişdilər. Bu nədir, nə boyda da bu? Nə boyda da? Ha, qoşa tapansa deyəsidim, qoşa... Nədə bunun adı, qılınc. Ox, ağzının üstündən bir dənə təpik. Yatdığı yerdə elə keçinsin. Bu da belə. Nəsə maraqlı bir şey verdi. Sö, təmizlədim buranı. Bir dənə buradakı xiyarı da öldürüm. Di, get. Bu da getdi. Nə qalıbdı başqa? Bir dənə baxım loota. Qəşək. Birdən, yəni faydalı materiallar çıxır birdən. Özünüz görürsünüz də. Mən görürsünüz, bronza çıxdı. Turunc. Turuncdur nədir o? O da ki, onun şeydən, məktəb vaxtından yadımda qalıb ki, turunc dövrü falan var, odur. Buna baxı. Bu nədə? Bu nədə? Deyə nə? Lazım deyə mənə bu. Daha doğrusu yay. 215. Gəlmə onu götürək. Əfsanəvi yüngül ox. Kurile kakatato kokakasos.
Nəsə ondan sərf eləmir mənə. Mənə sərf eləmir o boyda ox vurmaq yəni bir dəfəyə. Aha, burada nəsə var. Ə, deyəm, dur. Aha, nəsə dərman tapdım. Nə dərmandı o? Aha, burada kimsə var. Burada da kimsə qalıbmış. Mənim atıma nəzarət eləyirmiş, sağ olsun. Vso, təmizləndi. Var loot. Yuxarıda yəqin oxlar var, gedək götürək. Çıxdı amıx, hə? Hə, oxlar. Güllə doludur. Haqqı doluymuş, hə? Nə vaxt doldu? Vso, belə baxanda loot yoxdur. Təmizlədik buranı, getdik. Gəl, at da burada gözləyirmiş məni. Getdik, missiyanı tamamladıq. Tamamladıq, gəlin buna gedək. Bu haradır? Vabşə dünyanın o bir başındır. Nəsə, eb yox, gedək. Görək, yol üstü nəsə var başqa. Bunu tamamladıq. Bura gedə bilərik yol üstü. Bura nə vaxtsa qayıdarıq da, lazımdır bizə bu dəqiqə. Nekropo... Uy da, nekropolis orada da. Kişi gözləyər. Kişi gözləyər. Yolumuz nə vaxtsa ora düşəndə gedib şey eləyərik. Götürərik. Deyən, hə, quş buradaykən qoy... Aa, krokodil. Bu nədir? Begemot. Ölü begemot. 8-ci kral. Kral! Kralı öldürmək lazımdır. Kral, şey... Aa, hamısı begemotuymuş, hə. Bu iş? O vezinə deyil, yoxsa nə? Ox nə dəydi? Deyə, mən oxlarım qal getdi. Ya krallara getdi, mənə kral lazımdır. Gəl, sabahın xeyir kral, gəl bura. Vso, hipopotamus nə bilim nə, öldürdüm. Bu mən niyə yıxıldım, ola meydinə dəydim yıxıldım. Aha, mənə nəsə açıldı deyir. Nə açıldı, can. Davay, artır canımızı. Növbəti nədir? Aa, mavi oldu. Qəşək. Deyəm, burada işə kimsə yığıb bunu. Gözdə bir dənə də var. Aa, bav, bav! Bu niyə belə eləmir? Bış! Bış, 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 olmaz elə, olmaz eləmək. Olmaz elə. Gel görün bura. Gel, indi gel dalaşaq belə, kişi kimi. Hipopotamla kişi kimi dalaşan septim. Vso, a, 3 sənə çıxır ya birindən. Sərf eləyir abi bunlarla dalaşmaq, öz aramızdır. Deyən orada bir dənəsi də var. Nədir ki oradakı? Deyən, hə, qayığa min görüm. Orada deməli, quş üçün məntəqə var, gedək həm onu açaq. Həm gedək görək o nədir orada. Siz mənə sərf eləyirik, bu krokodil, krokodil nədir şey? Hipopotamları öldürmək, begemotları. Çünki babat hərəsindən 3 dənə çıxır. Yəni birini də öldürsəm, vso. Da gördüm deyəsən, başını görürəm oradan çıxardıb suyun içindən. Gəl görəm, hə, amıq. Budur mu?
Gel. Demek ki qayğısı aşırdacaq bu dəqiqə. Yandırdı ala, mən nətər yandırdın sən? Mən nətər yanıram? Oo. Nəpsələ də. Batırdı, sən öl batırdı qayğı. Ək çəkilsən əmə, amıq. Təhlükəli idi, özdə çox. Dəhşət, gəl kömək elə amıq, kömək elə, kömək elə. Öpürəm səni. Onları verəsən mənə, öpürəm səni. Müvəqqəti götürmüşəm. Müvəqqəti oğraşdı müvəqqəti. Qorxma. Gəb bir gəb motazada çırpmayacağım. Deyən nöqtəni ara qoydum mən həftə orada. Deyən canım indi artır hə. Qəşək. Aha, so, canımız çoxdur. 695. Qəşək. Bu gəmotlarla, nə biləm, pişiklərlə dalaşmaq sərf eləyir. Krokodillərlə. Prost indi oxlarımız biraz zəifdir açığı. Şimdi bir tane pabratski məni gözdə 2 dəqiqə gedim orada quşun məntəqəsini kəşf edeyim. Qayıdıb gəldim. Bu nədir? Ala bu nə tövlədi? Nə, nə amıq? Xoşuma gəlir qədim Misir dili. Belə çox tanış səslər var, sözlər var. Bu da nəsə var maraqlı. Aa, lootlar var sahildə. Qəşək, qoy bir dənə quşun onda nöqtəsini aktiv eləyək. Yox, o tərəfə yox, o tərəfə yox. Aşağı düş, aşağı, aşağı, aşağı. Aşağı, aşağı, aşağı. Ay, sağ ol. Qəşək, yandırmağa nə qədəm gəmi var? Nə qədəm gəmi var yandırmağa? Deyən. Aha, nəsə çoxlu xırt-xırt eşitdim. Ha, deməli loot var burada. Gəl bura görüm. Uzaqda hardasa var, bir dəfə xırt elədi. Zəif xırt elədi. Zəif xırt eləmək demək ki, uzaqda da hardasa. Orada var idi aslında, sahildə görmüşdüm. Dur damıq, çıx! Aha, yenə eşitdim nəsə xırt. Deməli o tərəfdədir, arxa tərəfdə hiss elədim. Həba görsün, bir dənə burada var. Hə, quş başıdır o da. Aha, o tərəfdə mavi zad var, görsünüz. Nağarsan, krokodil, krokodil! Yattı. Ne zor şeydi? Bunun başına çırpa bilərəm bunu. Bu niyə getmir buna? Buna bax. Buna bax. Deyən, mən bu boyda can artırmışam ki, sən mən yiyəsən. Gəl, çıx görü mənə sahilə, gəl. Gəl, bura mənim zonamdır, gəl. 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 Gəl, bləd. Gəl, mənə krokodil dərisi lazımdır elə. Gəl, özü kaşloka dəri çatmırdı. Amma bircə dənə çıxdı. Şey daha sərfəlidir, o nədir? Hipopotam. Konkret.
Burada tacir zad yoxdur. Oxlarımı doldurardım. Neyse yoxdur. Mənə bu tərəfdə lazımdır. Görürsün çoxlu loot var orada. Bu nədir? Aha. Anı. Piş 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 piş. Gəl bura. Gəl bura, gəl bura, gəl bura. Gəl. Gəl də gəl. Gəl. Qorxdun mu? Qorxmadı, yox kişi kimi gəldi. Gəl bura, qaçmamıq, mənə kaşlok lazımdır. Gəl, gəl bura, gəl bura, gəl. Gəl bura. Gəl, gəl. Hop, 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 hop. Bir 5-6 dənəsini də öldürsəm Gucci'nin sumkası çıxır. Bu nədir, bu mənə nə verir? Ah, buna xəbərdarlıq verib bişlər ki, bəs səni axtarır adamlar. O da çatdırmayıb deyəsəm. Aha, yaxşı. Aha! Hə, harda gəlir o səs? Hə, bu aşağıda burada. Düşdə düş, düş, bildim yaxşı, hoppan. Ah, vəsio tapdıq. Vəsio bunu axtarırdıq, hə? Hə, vəsio bunu axtarırdıq. Tapıldı, burada da tapıldı hər şey. Burada sual işarələri məhz bu adanın yanındadır, yoxsa mən nəsə şey elədim? Yox, sual işarələri adanın yanında, yox, buradalar, buralardadır. Nəsə, getdik. Qayığın birini götürək, qayıdaq. Deyilə buradadır qayıq. Dayı kimin qayığıdır bilmirəm, bağışlasın. Bağışlamaya da bilər, çoxdatın. Getdik. Begemot görsək, gözlə quş desin görə begemot var orada. Var. Var, var, var. Getdik begemot öldürməyə. Hayda, burası oxsuz begemot öldürməyə mənası da yoxdur. Düzmə gəlirəm. Nədir buradakı? Kim var burada? Begemot. Davay. Qəşəy. Sahilə aparaq onu. Gəl. Gəl amıq. Gəl. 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 Çatamayasın. Gəl. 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 Vah. Oh. Oh. Gəl bura. Gəl amıq. Gəl. Oy. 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 Pis dəydi. Gəl. Gəl, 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 yaxşı, gəl, gəl. Gəl bura, gəl bura, gəl. Ax, oh, oho, oho, oho. Bu səhv eləyir. Bunu öldürürsən, 3 dənə şey çıxırsından. Yəni, 3 dənə dəri. Vəsio. Vəsio. Başqa. Burada nəsə gəmi var. Gəmidə, aa, gəmidə paltar, aa, burada... Pişiklər var yəqin ki. Bu da sərf eləyir. Gedək. Gəl görüm. Atanı. Getdik. Getdik. Heyvan. Köməklə başqa heyvanları öldürməyə. Nəsə var görəm. Lutlanmalı heç nə yoxdur. Nəsə var səndə? Yox. Lutlanası yox idi. Onda mırtı öldürürəm. Buna bax. Başqa, başqa. Haradadır o birisi? Oxlarım yoxdur. Ah, quş öldürdü onu. Sən öl. Aa, bu bizim qartaldır. Bəzən bizə kömək eləyir. Sağ olsun. Bunu bayaq mən öldürmüşəm. Ya bu öldürüb. Mən öldürməmişəm. Bir-birini öldürüblər bunlar. Bəxtim gətirdi. Deyəm, mən yenə fikrim qaçdı. Hara getməliydim? Oo, əks tərəfə getdim. Bura getməliyəm. Deyəm. Ah! Qayıq. Götür qayıq. Götür qayığı, kəsə düşək. Düş, düş. Getdi. Bu qayığın nitrosu var. Deməli,
sağ triggeri saxlayanda gözdə. Bax, sağ triggeri saxlayanda sürətlənir. Eh, gün gələcək, yekə qayıqları hamısını yandıracam. Bir etsə səviyyəm qalxsın. Bir azca. Orada az qala birini öldürürdüm. Son moment öldürdülər. Yadında da sizin. Yadınızda. Nəsə var başqa? O tərəfdə daş. Bronzada. Tunz. Turunz. Tunz. Turunz. Tunz. Tunzdur məncə. Tunz dövrü. Hə, tunz. Gidək. Mahnı oxumaq çatır, burada qalır burada. Bir dənə o çatmır. Bu balaca yer nədir? Kakraz yolumuzun üstündə sual işarəsi olan yer deyil. Hə, düz sual işarəsinin üstünə gedirik. Qəşək. Bu da begemot eləmi? Nəysə, ona dəymək, oxlarımız yoxdur. Aha. Gəl bura görüm. Hah, gəlmədi. Aha, suyun altında nəsə var. Belə başa düşürəm elə. Nədir bu? Treasure var, hə. Getdik aşağıda. Ooo, dərinliklərdə. Batmış gəminin yeri elə bil. O belə. Aha, birini götürdüm, ikincisi bu. Vso, təmizlədim. Hə, vso, təmiz yoxdur, heç nə yoxdur. Amma səviyyəmiz tez qalxır, heç tezləşdirmə. Ah, əsəbi heyvan. Gəl bura! Gəl bura. Qayığımı yimə. Gəl bura. Gəl bura. Gəl. Yat. Bunu yatana qədər biraz döşədim buna. Baqa salmışam. Vəsa. Qutardı bu qədər. Min getdik. Davam eləyək. O tərəfə. O, piramidalar. Zor. Deməli, piramidalar da gev görə bilərik. O tərəfdə sual işarəsi var. Piramidalar oradadırsa, Sphinx də o tərəflərdə bir yerdə olmalıdır. Yaxşı, yaxşı, yaxşı. Bir dənə də begemot görürəm. Ya daşdır. Begemotsan ya daş. Daş. Daş imiş. Dən, at hanı. At. Öpürəm də. Xoşlayıram da. Xoşlayıram da atlar belə. Yerin altından çıxanda. Da getada kimi şəhərə maşının yoluna çıxmamalısan da ki maşın gətirsin də sənə. Arvadın üstünə çıxdı, yazıq. Yazıq arvad. Aha. Salam ölək, salam ölək. Aha, deməli bizim missiyamız odur ki, tacirlərlə danışmalıyıq. Amma bəzi tacirlər deyir, xoşlamayacaq səndən danışmağı. Bəziləri amma xoşlayacaq. Araşdırmalıyam qısaca. Amma səlsin, bu bir. Salam ələküm, mən. Düz yerə gəlmisən. Hər şeyimiz var istədiyin. Saxta idollar haqqında maraqlanmaq istəyirəm. Eşitmişəm belə şeylər deyir, amma onlardan yoxdur. Problem istəmirsənsə, çıx get. Mənə deyirsən, nə problem? Sən mallarını hamısını sayı gizdirərəm.
Sən nəsən? Saxta mumyalardan danış. Yox, deyir, bu işə burnumu soxmaq istəmirəm. Menehet məni göndərdi. Ona hörmətsizlikdir sənə susmağın. Deyir ki, bizi məcbur eləyiblər satmağa, yoxsa dükanlarımızı dağıdırlar. Deyib ki, bundan artığını deyə bilmərəm. Aha, kimsə bunları məcbur eləyir. Aa, gecə vaxtı danışmalıyam ondan. Yaxşı, yaxşı, gecə vaxtı adamla danışmalıyam. Prosto bir danışmamışdan əvvəl bura gəl. Satmaq. Da. Oxlarımı doldur, bunu da doldur. Satmalı nə var? Bax, məsəl üçün, bu mənə lazım deyil. Bu da lazım deyil. Bundan varım da, yəni iki dənə özdə, birini satım. Bu qoy qurt qalsın, 618-dir. Bu sat geçsin. Sonra, burada satmalı nə var? Bu nədir? Bunu da sat geçsin. O, Steam məndə No Man's Sky-ı yükləyib qutardı, sağ olsun. Və o deməkdir ki, ola bilər ki, No Man's Sky seriyası gəlsin nə vaxtsa. Özünüzü yaxşı aparsanız. 21 dənə öldürmüşəm, mən vəhşiyəm. Adam deyil amma. Qırılmış qab, lazımdır mənə qırılmış qab, yox. Deyən, qalx görüm yuxarı. Aha, upgrade. Upgrade-də bu 2250-dir. Lazım deyil, sərf eləmir. Bunu da qaldırmaq sərf eləmir. Bunu satmaq lazımdır vəb şey. Yaxşı. Aa, oxların səviyyəsini qaldırma bahalaşıb et. Çünki səviyyə qalxır get-gedə. Məndəki bu delə. Çoxlu pul istəyir konkret. Yox, sərf eləmir, oxsa düzətmək. Daha doğrusu, upgrade eləmək. Biz siz nə arayaq? Mən bilmirəm necə yatmaq olur. Atanı at. Gəl, getdik. Bəlkə də dəvə seçməliyəm. Dəvə daha belə ənənəvi görünür də, belə qumluqda, səhralıqda. Deməli, növbəti bölümlərdə nəyi müəyyən eləməliyik? 1. 45-ci səviyyə qədər qaldırım oyunsun avtomatik. 2. O yan missiyaları keçə bilək. 2. 700 pul var orada elə bil oyunun üstündə gələn. O 700 pulu mən nəyə xərcləyim? Resurs ala bilərəm, amma başa düşürəm ki, resurs alsam heyvan öldürmək maraqsız olacaq. Yəni, o hansı düymənə nəzərdə tutur? Bu düymən deyir. Aha. Hə, basılı saxlamalıyam. Zamanı dəyişmək üçün. Oh, spawn oldu. Hə, 700 pula nə almalıyam? Sual odur. Çünki, baxın, burada 700 pula mən... Hara getdi bu? 700 pula bunu almağın əslində mənasını görmürəm. Çünki buna hamısını ayrı-ayrılıqda biz qazana bilərik. Mən burdan nə alım 700-ə? Məsəl üçün, bu atı ala bilərəm. Xoşuma gəldi bu. Ya bu atı, ya dəvə var burada. Ölü dəvə. Babu. Onu da ala bilərəm. Bu silahlardan hansınısa ala bilərəm. Hansı ki oyunun sonuna qədər oynayacağım. Aslında bu çox qəşək görünür. Buna bax. Nəysə, siz qərar verərsiniz onu artıq. Bu sadəcə kiçik yaxı hatırlatmadı. Danış. Mənim dostum. Şadam ki, gəldin görüşə. Aha, nəsə. Deyir, gəl, biraz kayf tutaq göyün altında. Deyir, mən buna görə gəlməmişəm. Hava almağa yox. Kimdir bu saxta malların arxasında duran? Glass, deyir, sadə hekayə deyil. Burada çox adamlar var bu axmaq işin içində. Amma sənə hamısı eyni şey deyəcək. Nə deyir? Deyir ki, burada çox adam var, amma kimdən sorsan eyni şey deyəcək ki, güvənən insanın
ağrısı böyük olar dedi. Nə dedi yani? Ya çox güvənmə dostuva. Nəsə belə bir şey dedi. Aha, indi bu bizə pusku qurdu. Yoxsa bu insanlar onu məcbur eləyib pusku qurmağa. Yoxsa nə? Ha, deyir. Sən kim döyükən adama yəqin güvənmək olar. Danış, yoxsa sən də öz dostlardan bir yerdə gedəsən. Yox, yox, ehtiyac yoxdur, deyir. Bandit kampı var. Saxta mumyaları düzəldən kamp. Aha, gedib deyir, dağdasan elə oranı. Hə, təbii ki, gedib dağdacam oranı. Sö, 400 metr o tərəfdə gedib bandit kampı dalaşacaq. Gəldi, babşan, bandit kampına, deyəsən. Bu dəfə, hə. Aha, Senunu çağır, deyir. Kimdir o amıq? Kimsən? Düşmən? Düşmən. Düşmən. O, çoxlu pullar görürəm burada. Aha, banditləri görürəm, kampı görürəm, 8-ci səviyyə kralı görürəm. O tərəfdə nəsə heyvanlar var, o tərəfdə pullar var. Aha, atlar, adamlar. Nəsə, burada stealth keçməyə də yer yoxdur. Gir hamısını doğra post. Bir yana cəhd edeyim də yenə də. Məndən nə gedir? Loxlar məni görmür onsuz bu boyda qumun içində. Ha, konkret loxdular. Gedim bunların kralını da öldürüm belə. Daha bir də dalaşmayım. Nizəsinə zadabağı özündən yekə. Əslən, nizə ilə özündən yekə olmalıdır. Gəbura, gəbura, gəbura. Bu da belə. Aha. Deyən elə buranı da stealth-la keçəcəm, ha? Aha, deyir, sağda şeyləri dağıt, qır. Yəni, buranı da deyən stealth-dan keçəcəm, çünki... Yüzü hansı tərəfədir bunun? Bu da belə. Başqa kimsə var? Tak, lootluyum. Lootluyum, sonra yandıraram buraları. Oy, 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 yandım. Yandım ana. Ölmə, xahiş et. Nə mənası ölüm idi. Super, möhtəşəm, adamlar qalıb. Bir də adamları təzdən öldür. Da yatanlar. Özü gör məni harada spawn elədi, tam dəxlisiz yerə. Deyir, görən kimi hücum eləyəcəklər. Görsələr yaxşı. Mənə siz nə maraqlıdır, o dağın başındakılar ölüb yoxsa yox? Belə getdi. Bu da belə. Quş əslində mənə deyə bilər, ölüb ya yox. Buna bax, orada yağlı sual var. Ora getmək olar. Sonra orada sual var. Nəsə şəhər var, katakombalar. Orada qızıl falan var.
Kapitanı öldürmüşəm hə. Kapitan ölüdü. Bu bir. Bu iki. Vso. Gəlin belə eləyək. Mən keçən əfəki səhv eləməyim. Birinci lootdanım sonra dağıdım. Yəni keçən əfə də elə dedim amma tərsini elədim də yəni. Doludur güllə. Dən görmü nədir bu? Vso. Götürdüm lootu. Aha. Yani biraz mesafeli şekilde vururum. Vso. Yandı her şey. Daha bu kimin atadı bilmirəm. Mindim gedirəm. Gedim yol üstü oranda keşke. Aa daşlar. Ulduzlara bakacak yine. Dostu uzakta ne heyvan deli. Canavardı o. Tülküdü yoksa. Aa hiyenalar. Gel görme. Oh 14. seviye. Öldü. 14. seviye. Mən 11'im ye. İtler menden neter. İtler menden neter seviyede yukarıda başa düşmedim. Buna bak 14. seviye. Konkret. Gözle. Gel. Oha, gülle kurtardı. Bu da böyle. Burası tələsmək lazım deyildi, vso. Tələsməsəydim, oxlara da qənaət eləmişdim indi. Çoxdular əslində, dalaşmağa mənası yoxdur. Yəni oxlarım qutardı ona görə. Qoy ondan sonra burada ulduzlara baxım. Aha, bu nədir at? Qoyun, dəvə. Mag. Nədir bu? Velosiped. Aha, gəlsən bu velosipedi tap indi. Bu balıqdır nədir? Burada sarı şəkil var elə. Aha, tapdım. Nədir bu? Qoyun. Aa, yox. Şirlə qoyunu nətər səhv saldım. Şir imiş o. Müqəddəs şir. Qoyun bilet. Deyərdə qoyun bürcüsən. Oğraş şir görürəm. Gözdə görmə, şir. Yox! Hadi ata minirdim. Getdi şirlər. Of. Necə keçim bunu? Çıx. Çıx. Rədd ol buradan çıx. Şirləri qaçırdım heyf. Gəl bura. Yom, belki şirler var burada yine. Hə,
Otana dincəlir. A, dalaşırlar. Ona bak, dalaşırlar. Gözlə, dişləmə məni. Dişləmə məni. Ən yaxşısı bu elə başın qatmaq. Kim gəldi qoyuram da prost. Heyvan sevər septem iş başında. Heyvanları bir-birindən xilas eləyirəm. Özümdən xilas eləyən lazımdır. Всё. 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 Mən əlayam, fəxr eləyə bilərəm özümlə. Heyvan sevərlər məncə baxmamalıdır bu videoya. Deyən xəritədə 2 dənə sual işarəsi var idi, amma biraz o tərəfdədir, ərazinin o tərəfindədir. Yəni Kensunun ev nomu, nom nədir la? Nəysə, Kensunun nomu. Gəl bura gedək birinci. Gedək oranı ulduzlayaq. O qalsın bizdə fast travel nöqtəsi. Deyəcək, əsas sujet xətti qalıb kənarda septem, orada burada lülə qurudur. Həh, düz deyirsiz. Elə bir şey deyirsiniz, düşünsəz. Oh, qayığa bax, çeyin ortasında. Qumun ortasında. Vaxtı ilə onda burada dəniz olub. Qiymətdə nəsə var? Var. Aha, ölü adam var burada. Hər yeri axtardım və içərdə şıx yox idi. Onda da krala baxdım, mənim lorduma. Orada var idi şıx. Ha, deyir. Hoşum. Kralını çox sevən adam idi bu. Burası öldü. Kömək elədi ona? Yox. Getdik. Gedik orada. Quş baxışı eləyək bir dənə. Çıx da çıx. Çıx, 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 çıx. Çıx da mı, çıx. Tam mı, tam mı? Qəşək, mənə maraqlıdır, gizli bıçaq nə vaxt veriləcək mənə? Mən gizli bıçaq istəyirəm. O, piramidaların ucuzlarına bax, qaradır. Düz otun içinə, getdik. Yenə səhv sallam, atı çağırmaqla çeyin iş knopkasını. Aha, gəl bura fast travel eləyək. Nə düşünürsünüz? Aha, burada burada xəzinə var imiş ki, gəl bura. Gəlin ora xəzinəyə gedə birinci. Davay, davay, davay. Всё. Gedə birinci oradan xəzinəni tapaq. 2 dənə xəzinə var. Nədir ki, 2 dənə balaca adada. Sonra oradan fast travel eləyək şəhərin mərkəzinə. Mərkəzdən əsas missiyanı eləyək. Nə düşünürsünüz? Məncə yaxşıdır. Aha. Aşağıda sual işarəsi. Düş, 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 düş. Bundan da belə. Kimin sağ, bu nədir? Ölüm səhnəsi, araşdırmalıyam. 17-ci səviyyə olmalıyam. Uff. Qəribə bir seremoniyaydı deyə dəhşətli. Bu qədər qan var. Kimsə burada qəssablıq eləyib konkret. Nəysə, nəsə qorxulu bir şey oxşuyur. Deyir, mən tanrıça ilə danışıram və tanrıça da mənimlə danışır. Mənim dilimin üstündə oturur. Nə? Oh, bu nədir?
Sekhmet. Sekhmet deyir ki, ovçular tanrıçası. Amma deyir, qarın tərəfində deyir, kəsiklər var. Oh, akul azad olmasın burada. Qan və ət parçaları. Burada bədən var. Ola bilər, krokodillər yiyib onu. Bu nədir? Sarkofagın qapağı. Burada işarə var idi. Amma çox məhv olub deyir. Siz ona görə bilmək olmur. Heyf deyir. Çox məlumatım yoxdur. Olsaydı... Aha, deyir Cyril, deyir qatil var burada. Qatil haqqında məlumat öyrəndi. Yəni mənim səviyyəm çatmır indi qatilə deyir. Səviyyəm çatmırmış qatilə uşaqlar. 17-ci səviyyə olmalıyam, mən 11-əm. Biraz qaldırım səviyyəmi. Gəlib öldürərəm. Diyan. Aha, burada xəzinə var. 2 dənə xəzinəni götürüm. Deməli, bura Lost Crypt. Crypt adı. Crypt adı adətən insan basırırlar. Çoxlu. Belə bir sual. Mən bura necə dağıdım? Və belə. Vəsio, birini tapdım xəzinənin. Qaldı ikincisi. Çıxa biləcəm mi buradan? Hə, çıxıram. Elə bil ki, məbəd kimi bir şeydir də, yəni, amma məbəd, məqbərə, nəsə belə bir şeydir. Amma itmiş. Adanın üstündədir və adamlar yoxdur. Tərk edilmiş deyək də, daha düzgün olar. Aha, nə qədər bir şey var ə burada? Ha. Bu nədir? Qara qadınıymış. Mən deyilə bilən bədən prosto çürüyüb qara olub. Aha, kimdir mən yemək istəyən? Ooo, 4 dənə krokodil. Omsiz nə olar? Ən yaxşı yolu. Belə eləyirsən, ikisini yatıstırırsan. Üçünü yatıstırırsan. Özünə dalaşırsan bunlarla. Oh. Oy, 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 oy. Komba daha yaxşı, deyə mən bayaqdan yaşayırıram. Siz bunlarla dalaşmağa heç çalışmıram. Prosto döşüyürəm. Quyruqlarla vurur mənə uğraşlar. Bilirəm, ya vuracaq. Prosto yəni vecmə deyil. Oh! Uy! Xiyarsa nə sən? Konkret xiyarsan sən. Vəsio. 4 dənə oxdan amma ikisi qayıtdı. Niyə? Dəsə, burada maraqlı şeylər var idi. Qoy, qaydım. Bu nədir? Ekspedisiya. Aa, kimsə deməli araşdırmaya gəlib bura. Amma yəmiyib. Daha doğrusu krokodil onları yiyib. Krokodil yiyib, bunlar yəmiyib. Vəsio, qutardı burada. Var başqa nəsə loot. Amma bunu da açsam heç nə olmur. Yanmır. Amma mən olanda yanır. Mənim bəxtimdəndir. Getdik. Buranı da tapdıq. Bunu məhv eləyəcəyik. Biz bura getməliyik. Getdik. Sürətli keçid. Fast travel.
Deyən. Bu tam açılmamış. Biz də burada nəsə... Oh, bunu düzəldə bilirik yenə. Davay. Artır. Gördünüz, qızıl rəngdə oldu. Aha, 15 dənə krokodil. Yaxşı, 15 dənə krokodil nədir ki? Basta fikir verin, bu taxtanı mən ardın tapım. Mən o maraqlıdır. Ooo, öldüm. Az qala öləm. Çox pisdəydi yəni. Düşkürüm, düş. Getdik. Əsəbləşmə. Oh yes, eşitdiniz yenə oh yes dedi. Səhv gəldim. Ey içinə bəhməz. Bax, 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 bax. Vah. Poxu ye, eşitdin dedi. Poxu ye. Ha, köhnə dostumun yükünü necə azalda bilərəm? Bu gecə qəşəng tamaşamız olacaq. Bizim tanrıça Səhmət insanları qoruyacaq İsvetin xaosuna qarşı. Xaosundan. Amma Pamu bizim çempion. Tapılmır heçərdə. Ged onu axtar. Səhmət sənin üstündə olsun da vəbşə. Onun evi filan yerdədir. Deyir, ged oranı yoxla. Aha, Pamu deyir, içməyi sevir. Akaune, miri cavani. Assassin's Creed Hindistan yoxdur, hə? Çox zor olardı əslində, maraqlı vardı. Bəlkə də var. Hı? Dədə? Kiməsə dəyməyəsən də bu oyunda. Sıraca hı? Hı? Aha, quş. Nə olub? Formula 1 maşınları kimi. Ha, uzaqda gördüm. Gedən divarı aşağı tez. Oradan da atı çağıraq gedək. Və bəli, cüppulu yerdən düşən kimi öldüm. Beli qırıldı. Vso, deməli... Aha. Haradadır? Sahilin o bir tərəfində. Buradadır mı? Bu pox olub. Deyə pivə ilənir. Bu pox olub ki. Sağ ol, mən deyir onu aparmağa çalışırdım evinə. Mən HT aparmaq lazımdır bunu. Nəhlət şeytana. Pivət iyilənən alkaşa prosesi çiğnimizdə daşıyırıq. Nə zor. Görün, suyun içini açsam nə olar bunu? Heç nə olmadı. Konkret heç nə olmadı. Suya düşəndə oyanmalıdır. Tongal olsaydı, tongalın üstünə atardım. Yox! Kolluğa apardım gədəni. Tongaldan zaten yoxdur, bunu tongalın üstünə atım. Yansın 5-ci nöqtəsi. Çox zordur, pişikləri ayaqlamaq olmur, amma insanları ayaqlayırsan. Zor deyə. Sən o. Salam mələk. Ala, bu leşi gətirdim. Bu Pamudur, ona nə baş verib? Səhmətin şərəfinə deyir, içmək onu başına oynasın. Bu problemdir. İnsanlar qırmızı torpaqlardan, qara torpaqlardan gəlirlər ki, onu görsünlər. Döyüşmək lazımdırsa, mən onun yerinə dəyişərəm. Əlbəttə, Mecai. Ha, nəsə deyirəm, bunun yerinə mən döyüşəcəm. Necə də təxmin olunan bir nəticə idi də. Yəni, bilirdim ki,
Deyəcəklər ki, Bayek, dava getsən döyüş onun yerinə. Daha doğrusu Bayek özü loh kimi təklif elədi, amma problem deyil də. Bu, bunun köhnə dostudur ona görə. Hə, pişik baş. Səhmətin şərəfinə döyüşməyə gəlmişəm. Sən Pamu deyilsən. O Səhmət oynamalıydı. Pamu xəstədir. O məbəddə özünə gəlməyə çalışır. Yaxşı, davay, təqib elə məni. Gedir indi arena kimi bir yerdə döyüşməyə. İnsanlar qarşısında. Hoppa, bu nədir? Paltara bax, Mənə verəsiz paltarı sonra. Pişik paltardı, ay Allah, pişmiş paltardı. Oha, gör kimlə dalaşacağım mən. Ay, içinə bəhməz. Mən bunu udmalıyam, yoxsa udmalıyam? Aa, bu pisdir. Mən göy yaxşıyam, öldürməliyəm onu. Mən tanrı çalalarını oynayıram da burada. Paltara bak. Should your hearts be pure, the goddess shall favor us, shielding us. Yaxşı, bəsdir, kəs səsini. İsvet, İsvetlə dalaşıram. Gözdə, gözdə, gözdə. Qalxan var. Oh. Bo, sən nə qardın, hə? Bo, nə qardın sən? Baba, bunu istəyirdim eləyəm bayaqdan. Şap, şap, şap. Canım! Oğraş, canım gedir! Belə oynamırlar. Oy. Canım qoydu olsun. Yaxın durma, yaxın durma, yaxın durma, yaxın durma. Ağlandı ya ona bak, bot. Aha. Bu nə canlı şeydi hə? Oy, bir dənə qoydu. Çamağını oyz elə. Tamağını oyz elə dedim. Oğraş. Oy! Nəpsdəydi ə? Düymələri səhv sallamayıb. İçinə bəhməz. Yox, Səhmət dəymə mənə. Səhmət yox. İsfət. Uf, nə dəydi? Aha, deyir Səhmətin döyüşçü xaosu geri döyür də vəbşəm. Digət. Ay! Xaosun ağzına pox! Olmadı ki bu. Xörə bax. Bax. Yox. Yox. Döydü məni. Ya davam eləyə bilərəm. Uf, nə babat elədim, hə? Mən bu aktiv... Niyə aktivləşdirə bilmirəm bu şeyləri?
Bunu eşek balası kimi çırpmaq lazım belə küncüz halan. Diyan, bu bizi öldürəcək qədər deyil. Aha. Bu belə eşek balası kimi belə çırpmaq lazımdır. Bayaqdanca bunu başa saxlamıram. Başa saxlayanda görsən olur. Gəl buramıq. Di get. Di get. Özüm əslində birinci dəfə uduzdum ki, belə daha dramatik olsun, insanlar həyəcanlansın ki, o, Neujeli uduzacaq tanrıça falan. Dəyər, and içərəm ki, qan içən özü sən. Qan içən tanrıçalarına deyirlər bunlar. Amma adam babat idi, daha döyüşdüyümüz. Deyə istəyərdim bizlə qalasan uzun müddətdə, amma biləm ki, böyük hədəflərim var. Yamuda həmişə səni xoş qarşılayacaqlar. Yolun düşəndə buralara öpürük sizi zat, səni zat. Təbrik edirəm sənə! O, Sehmet'in kostümünü verdiler, zor. Pişik kostümü, gözde, hemen hoşuma geldi. Paltarı değişik. Hansıdır? Hah, butana. Papağını taxa bilərəm. Taxım, taxmayım, taxmayım. Qoy papağısı gəzək. Aha, hədəf 17-ci səviyyə, 8-ci səviyyə. Ona bax, hamısı qırmızı. Aya, aya. Aa, arvadı ölmüyüb. Arvadı ölmüyüb. Mən elə bilə bunun bacısıdır, ya tanışıdır. Anladım. Deməli bunun arvadı sağıymış. Yox, nə böyük xoşbəxtlik. Nə böyük xoşbəxtlik. Çox şey dəyişmədi əslində, çox da tında yəni. Deyən, orada quest var yaxında, gedək onu da götürək. 60 metr o tərəfdə. Poxuviye, eşitiz deyirdi. Poxuviye. Qədim Misir dilini sevməyə başlayıram. Ölüb bunlar. Çox qəribə deyirəm belə görmək ölü bədənləri. Meyitlər haqqında burada adamla danış. Nə meyitlər damıq, nədir o? Aa, bu insanları mumiyaya çevirəndir. 3 dənə ölü elə mənasızcasına buraxılıb orada. Mənasız. Deyir, onlar bura incəniz gətiriblər. Ailəni öldürüblər qılıncla. Bir nə qız sağ qalıbdı, İras. O, bura gətirdi onları bir-bir. Yazıq qız. İndi tək başınadır. Kədərli hekayə, çox kədərli hekayədir. O haradadır indi? Sən onu tapa biləsən. Xurma bağında. Fermanın yanında haradasa. Deyir, görüşməli qadın kimi səslənir. Mərd qadın, qadın. Mərd qadın kimi, qadın. Mənə nə olub bugün? Mən niyə söz dəyəri deyə bilmirəm? Niyə hərfləri deyə bilmirəm? Nəsə qəribə bir vəziyyətə düşmüşəm bu dəqiqə. Mərd qadın oxşuyur, deyir. Mərd qadın üçün mən burada teleportum yoxdur, amma heyf. A, biz bura getmişik bir dəfən. Bir dəfən getmişik, oranı təmizləmişik yadınızda. Aa, o onun deməli fermasıymış onların. Aydınd. Heyvanlar yox deyə, öldürməli heyvanlar yoxdur. Onu quş öldürəcək. Bunu mən öldürəcəm. Bunu da mən öldürəcəm. Quş öldürdü yanı. Budur. Cık,
Sonra hansı qaldı? Bir dənəsi qalmışdı. Aha, kimdən tapdı? Kim döymək istəyir məni? Kim öldü? Giyanalara bax. Lazım idi sağ gəlmək. Digit. Ha, bir dənə əsta burada var. Gəl bura. Yaxşı gəldim. Mən elə kakras dəri lazımdı. Gəlin, artırın. Nə qədəm çox olsaz mənə xeyir eləyir. Bir də bütün xəritə sizə axtarmayacağım. Xeyli dəri çıxdı bunlardan. Xeyli. Nəsə o da quşlara yem. Gedək görək. Əskərlər ola bilər İras'a gedirlər. İras'ı görüblər. Aa, deyən deyir əskərlər var. Gözü görmə. Neçə dənə əskər var? 1 2 3 4 5 Belə baxanda gedib özüm də öldürə bilərəm. Stealth-la da öldürə bilərəm. Stealth-la daha maraqlıdır. Gördü, hə, stealth. Tökülmüşdü. Tökülmüşdü stealth. Düş görüm atın belini. Düş görüm, hə, kişi kimi dalışdı, düş. Qaçıram. Qaçdıq, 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 qaçdıq. Gəl bura, gəl bura, gəl bura, gəl biraz da yaxın. Bu da belə getdi. Mənə buradakı xiyar lazımdır. Aha, deyir gedib deyir. Yaxşı olar ki. Bu da getdi. Aha. Aa, ailəsini öldürən əskərlərdir bunlar hamısı. Gəl amıq, gəl. Qız orada gizlənib. Bu da belə. Bu da belə. Vso, İrem'lə da, İras'lə danış. Hani İras? İras. Danışmaq istəyirəm səninlə. Proses sülh olsun səninlə. Böyük qızdır. Sonunda hələ belə deyən adam mənim ailəmi öldürdü. Köməyimə gəlmişəm İras. Adımı hardan bilirsən? Sən haqqında danışıb mənə məbəddəki keşiş. Aha, deyir bir adam gəldi ki, bu torpağı almaq istəyir. Atam rədd elədi onu, ona görə öldürdülər. Ha, bura deyir mənim haqqımdır da bu işim. Əmin ola bilərsən ki, nə sonra əskərlər sənə dəyməyəcək. Villanın... Deyir, ölsən, ölsəm dünyaya denən ki, ailəmin mirasını saxlayaraq, qoruyaraq öldüm də, yəni, qəşək. Mərd qızdır, yox. Yəni, konkret mərd qızdır. Keşişdəki, o məbəddəki keşiş... keşişdəki bilədi. Məbəddəki keşiş qız haqqında danışıbmış bizə. Yəni, Aleksandriyaya gedən yol deyir. Bizim hədəfimiz onsuz da Aleksandriyaya gedən yoldur, yəni bura. Hə, Aleksandriyaya getməliyik onsuz da geç tez.
Bəs kişinin kitabını tapaq sonra Aleksandriyaya gedək. Görürsüz, deyəsən o böyük şeydir, kitabxana. Əfsanəvi kitabxana vardı Aleksandriyada. Deyilənə görə var idi. Dünyadan hər dörd bucağından kitablar var idi orada. Birdən sürətlənsin quş. Aha. Kim var? Kimisə tutublar burada. Kimsə yatır. Adam. Yatır. Bu buradadır nədirsə. Hə, tapdım. Adam. Adam. Qoruyur. Daki adamlar anı bəs. Niyə qoruma yoxdur? Pul çatmıyor var adam qoymağa. Gözdə indi, gözdə. Buralarda adam yoxdur. Nəcəb? Burada adam yoxdur. Buralarda adam, bir dənə bu var. Bu heç, bu yatır. Yatdığı yerdə cəl öləcək ilə. Belə çıxır ki, vəsə, hamını işarə eləmişəm. Biraz yaxın duraq, gedək hamısını stresindən qıraq. Düş belə. Göl kənarı villa. Neyse, ölüləri öldürək. Qalxmamış. Sophronisdən mesaj məktub. Uteh öz xurma bağını mənə verməyi, fermasını mənə verməkdən imtina eləyir. Ona görə mənim də söz verdiyim adamlar mənə yalancı çıxdım onların yanında. O ölməlidir, onun ailəsi də ölməlidir. Kiçik bir hadisə kimi görünməlidir, bədbəx hadisə kimi. Sonra fermadan gələn gəliri də bölüşərik. Adamlarım mənim villamda dincələ bilər. Sophronios. Nəysə, bir adam da deyir, acı gözlükdən qəssaba döndü. Nəysə, sən adamlarını mən məhv eləyim, qarışıqa kimi əzim hamısını. Da belə. İki nəfər orada, bir dənə də orada. Ha, bu problemdir, bax, üçü bir yerdədir. Bu biraz problemdir. Yox, böyük problem deyilmiş. Bu da belə. Düş görüm. Düş. Düş damıq. Ay sağ, belə də olar. Qəşək, oxlar. Gəl görüm bura. Bu belə. Bu da belə. Mən hara getməliyəm? Aleksandriyanın qərb qalası divarı tərəfdə qalır deyir bu adam. Gəl belə eləyək. Gedək sürətli teleportu, sürətli keçidi ora açaq. Yəni, heç baxmadım. Loot var, yox. Yox imiş loot. Atanı yaxşı bəs. Gəl bura. Ox, at de. Yoxsa dəvə. Şeydir, yarımsı çağırırsan, yarım saatdə nazdana gəlir. Nəsə, gedək.
Gidiyor oradaki tepenin başındaki nöqtəni də açaq. Oradan gedək adamı öldürək. Bu nədir bunun adı? Sophroniosu öldürək. Qaydaq şəhərə kişinin kitabını tapaq. Sonra da Aleksandriyaya gedək. Yəni süjet xəttindən davam edək. Yoxsa bir yerdə çox qalmayaq. Belə maraqlı missiyalardır, düzdür. Witcher'daki kimi deyil, amma Witcher'da yəni konkret səviyyədir, yuxarı səviyyə. Oh, məbədin ortasında nə var? Kağızlar. Total dua eləyən, nəsə belə bir şey var idi orada. Aha, nəsə pırt elədi də. Uşaqdır bu. Oğlum, totun məbədi təhlükəli yerdir. Burada çox banditlər olur. Evə gəl, hər şeyi bağışlayıram. Ayda, uşaq nəsə qələt eləyib, qaçıb evdən. Gəlib bura dua eləməyə, öldürüblər onu da. Kədər. Yazıq uşaq. Ata bax, gör, arada dayanıb. Çox acımasız dünyadır. Əslində o vaxtdan bu vaxta heç bir şey dəyişməyib demək olar ki. Yəni indi də acımasızdır dünya. Çıx, çıx, çıx. Aha. Buraları açdıq. Aleksandriya tərəfdir bura. Girişi tərəf. Mən burası qorxuram ki, qapıdan çəri getsəm artıq... Ha, bizim şeyimiz də var. İki dən xalımız da var. Xərclənməmiş. Özüm saxladım ki, iki dən olsun. Burada nəsə açım. Kombo, qalxan... At oğurlamaq, at oğursu. Bu nədir? Bu nədir? Aha, davada iki nəfər öldürmək. Öldürən vaxtı lootu götür. Yaxşı, gözlə, gözlə. Mənə bu yaxşıdır, kombo. Aha. Hop, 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 hop. Gözəl, at hanı, at, gəl bura. Gəl bura. Gəlmir at. At, gəl bura. Ay, sağ ol, ağıllı at, getdik. Aha, deyəsəm fisətəki Aleksandriyaya girməli olacam. Çünki fikir verin, Aleksandriyanın sərhədidir. Yəni, körpünü keçməliyim o tərəfə. Körpünü də... Oo, heyvan səsləri eşidirəm. Heyvan səsləri eşidirəm. Məsələn, yerə kişinin vaxtında tapşırığını həll eləyərdimi? Tanrılar mənə kömək eləsin, sənin yanına gəlirəm Aya. Aya bunun arvadıdır. Vso, hədəf tapıldı deyir. Yeni region kəşf edildi, Aleksandriya. Sophronios'un səsini eşidirəm. Buna bax. Gəl bura amıq. Gəl bura. Buna bax, bundan gizlənməyi yer taplarına bax. Siz burada qaçıb məndən qurtulasınız, məzələnsiniz.
Digit. Digit. Təsdiqlə ölümü. Ölümü təsdiqlədim, hə. Vso, quest tamamlandı. Bir dənə sual, mən qızın yanına qayıtmalıyam. 2 ay qız, yəni öldürdüm də, yəni. Zor da şey. Qayda da bilərəm, qayıtmaya da bilərəm əslində. Kişi hanı, kişinin ölü şəhəri. Gözdə. Quest, babu. Bu harada da quest, mənə bir dənə göstərin. Buradan bu yaxındı məncə. Buralarda açmamışam, heç nə yox. Getdik bura. Qaydaq bir dənə o kişinin ölülər kitabı missiyasını da eləyək. Verək özünə, artıq növbəti bölümdən də məncə davam eləyərik. Mən burada sizinlə sağollaşıram. Növbəti bölümdə kişinin kitabını gətirəcəyik. Kitabını gətirəndən sonra da Aleksandriyaya davam eləyəcəyik. Like atmağı unutmayın, rəyləri yazmağı unutmayın, məsləhətlərinizi falan, hər şey, rəyləri yazın, gəlsin. Mən sizə sağollaşıram, növbəti bölümdə görüşənə dək.